Salam. Sizlərə möhtəşəm bir xəbərim var. Faberlic.com saytında artıq Rusiyada yaşayan Azərbaycanlı xanımlar Faberlic.com saytından qeydiyyatdan keçərək Avon məhsullarını əldə edə bilərlər. Baxın, tam məhsullar bölməsinə daxil oluruq. Avon pəncərəsi açılır. Baxın, burada bizim bütün məhsulları yerləşdiriblər. Bildiyiniz kimi, baxın, burada parfumlar, bəylər üçün naborlar, hər biri saytda yerləşdirilib. Bu günlərin outletli məhsulları endirimli məhsullar deməkdir. Baxın, hər bir məhsullar Azərbaycanda isə may ayının 1-dən saytımızda yerləşdiriləcək. Tələsin xanımlar, komandanızı böyütmək istəyirsinizsə, uğur qazanmaq istəyirsinizsə, məhsulları həm Avon, həm Faberlic məhsullarını bir yerdə ödənişsiz şəkildə məntəqələrimizdən əldə etmək istəyirsinizsə, elə indi bizə müraciət eləyin, sizi qeydiyyat eləyək. Proqramda məhsullar bölməsindən məhsullar ilə tanış ola bilərsiniz. Yolunuzu gözləyirik.